Bu arada aldığım məlumatlar, bir neçə rayondan məlumat aldım, şəhərdən məlumat aldım ki artıq kreditləri dayandırdılar. Yəni ki, əvvəllər alırdınız xaladenlik, televizor kreditdən, nə bilim telefon, nə bilim planşet, nə bilim nəsə alırdınız da kreditdən, o mağazalardan alırdınız. Artıq banklara göstəriş verib İlham Əliyev, İlham Maliyyə Nazirinə, Maliyyə Nazirinə banklar da hərəsi öz liniyası üzrə banklara göstəriş veriblər ki, kredit verməyi dayandırın. Kredit verməyi dayandırın. Demək ki, may ayı, iyun ayı İlham Əliyev üçün təhlükəli ay olacaq. Çindən istədiyini ala bilmədi. Çox dəhşətlidir İlham Əliyev üçün yolun sonu göründü ki, belə göstəriş veriblər, artıq kreditlər vermirlər. Ola bilsin, bəzilərinə hələ çatmayıb, bir-ikisi sabah bürsün verə bilər, amma hamısı dayanacaq. Kreditlər dayandı. Bütün hamısı, bankların pulu, hamısı yığılır xaricə. Vəssalam, xarici valyutalar xaricə, qutarcıya, qızılımız da yoxdur, neft də ucuzlaşdı, bəyə elə göstərdim ki, İsrailə, ən böyük alıcımız İsrailə neft satılmayıb, Türkiyədə 3 ayda 5 dəfə az neft satmışıq. Yəni əvvəl satdığımızdan 5 dəfə az. Niyə 5 dəfə az? Niyə? Suriyadan gəlir də, ucuz gəlir də, dəlidir. Erdoğan dəlidir ki, ya İlham Əliyevdən neft alsın. Deməli artıq banklar kredit vermir. Çünki hökumətin sonudur. Banklar xarici valyuta pullar dəstəlik çıxardırlar. Hətta milli valyutanı da əldə saxlayırlar ki, hökumət niyə milli valyutanı əldə saxlaya bilirsinizmi? Özlərinin varisini hökumətə gətirmək üçün o manatı paylayacaqlar. Paylamaq düşünürlər. Və yaxud qabil gəldi və yaxud kimsə gəldi onu dəyişmək üçün, ona müdaxilə etmək üçün. Ya keçid hökuməti quruldu, o bir neçə aydan sonra normal seçimə müdaxilə eləmək üçün şey eləyirlər, deyilən vətənlərim, necə deyərlər, normal seçimə müdaxilə eləmək üçün bu milli valyuta onlara hava kimi, su kimi lazımdır. Fikrimdən başqa bir şey keçdi. Çünki o mövzuya toxunsam çox uzun gedəcək. Ona görə o mövzuya toxunmadan davam eləyək. Bildiyiniz kimi İlham Əliyev xaricdən, banklardan pul götürmək istəyirdi. Nazirlərin adamı xaricdən, bankdan, hətta bəzi iri məmurlar, orta ranklı məmurlar öz sərvətlərini qoyaraq xarici banklardan xarici valyuta götürməyə üstünlük verdi. Çünki milli valyutaları elə, milli bankları elə iri valyutaları xarici valyuta ilə vermir. Və bu bankların pul verməməsindən belə bir məsələ də ortaya çıxır. İlhamın sonu aydın məsələdir, sonudur. Amma devalvasiyanın da olacağı qaçılmazdı. Devalvasiya. Çünki may ayında artıq Trump o 100 günlük and içməsini eləyəcək, nədir o, danışığını eləyəcək, nə əldə elədi, heç nə əldə eləyənmədi. Amerikanın zibilin ortasına soxdu. Və Trump üçün də çox təhlükəli durum yaranıb. Bir tərəfdən impeachment, bir tərəfdən aksiyalar, bir tərəfdən böyük milyonlarla mitinglər, bir tərəfdən məhkəmələr, üstəlik ştatlar ayağa qalxıb, ştatlar qəbul eləmir artıq Trump'ın bu gündə bir hava çalan bəyanatlarını qəbul eləmək istəmir. Və Trump artıq gələn həftənin sonundan axırıncı papitkanı elədi, alınmadı. Alınmadı da aydın məsələdir ki, Zelenski administrasiyası, Ukrayna mediaları, deməli, Marco Rubio'nu Zelenski təhqir edib, yəni o təslimçilik istəyir də, ona görə gəlince qol çək, Krıma qol çək, bütün hər şeyə qol çək, Ukraynanın yarısı Rusiyanın, yarısı Amerikanın, yarısı da sənin. Elə şey olar, yarısı da Avropanın, elə şey olar, 3 yerə bölürlər. Yəni bunu əlbəttə Zelenski qol çəkənməzdi, çəkmədi, təhqir elədi, Rusiyanın əl tulası Putinin dedi, belə bir şeylər dedi və bir neçə saat sonra ən ağır şəkildə bombalandı Ukraynaya və haqlı da olaraq dedilər ki, Trump masaya otuzdurmaq üçün Zelenskini Rusiyanın Putinlə birləşib bombalatdırdı. Trump da deyir, zamanlamanı düz eləmədin. Yəni mən bu hadisədən sonra hamı məndən şübhələnəcək. Düz eləmədim, belə açıqca bunu dedi Trump ki, Rusiya düz eləmədi, bombalamanın zamanlamasını da düz eləmədi. Yəni burada mən şübhəli adam kimi ortaya çıxıram.
Deməli eləmədənlərində Trump'dan gələn həftənin sonundan sonra, yəni ayın qideta ayın məncə ayın mayın 1-i 3-ünə qədər o qədər qorxulu olmaya bilər. Ancaq mayın 9-una kimi narahat olmayın. 100 günlük impeachment'in impeachment yox. 100 günlük Trump'ın prezidentliyinin 100 günlüyündə danışığından sıra sabahı bürsüyünə fırtına qopmayacaq. Amma 9 maya qədər, yəni Trump'ın impeachmenti oldu, qutardı. Planlar dizilir, sanksiyalar üzərində işlənilir və 9 mayda ağlar qaralar ayrılır, xeyir şər ayrılır, demokratlar diktatorlar ayrılır. İki yerdə 9 may qələbə parada olur. Bir Kiyevdə, bir də Moskvada. Moskvada olanlar, Putin'in yanında olanlar deməkdir. Kiyevdə olanlar da Ukrayna'nın yanında və ondan sonra 9 maydan sonra qəribə ağlamaq tutdu. 9 maydan sonra İlhamı ağlamaq tutdu. 9 maydan sonra fırtınalar olacaq. Yer göy silkelənəcək. Amma bu mayın 1-indən ola bilər, bu Hindistan, Pakistan bir-birinə xırda ateşlər zadlar ola bilər. Hələ bir-birinin nəbzini yoxlaya bilərlər. Birdən-birə qırğın bir-birinə girməyəcəklər. Nəbzini yoxlaya bilərlər. Çünki hər ikisi nüvə devlətidir. Ancaq və lakin dəyərləmədələri mən bu savaşı gözləyirdim. Hələ Tayvan üzərindən Çin, orada Yaponiya, başqa-başqa söhbətlər də çıxacaq ortaya. Çox güman ki, çox böyük hadisələrin başlayacağını görəcəksiniz may ayında. Xüsusilə may ayı və iyun ayının 15-lə də demirəm ha, iyun ayının 10-una qədər olan hadisələr. Yəni, may ayının 9-undan yoxa, may ayının əsasən 10-undan, iyun ayının 5-ci ayının 10-undan 6-cı ayının 10-una qədər, 25-ci ildən gedir söhbət də, bu il 25-ci. Elə böyük dünyanı silkələyən hadisələr olacaq ki, bu yeni dünya düzəninin əsl savaşının başlanğıcı olacaq, yer göy silkələnəcək və bunu açıq deyirəm. Azərbaycan banan ölkəsi, badımcan ölkəsi, bizdə banan da yox da, banan o qədər yetişmir. Badımcan ölkəsidir bizdə, badımcan ölkəsidir, badımcan. Badımcan ölkəsi Azərbaycanda, Qodin İhsanov gəlir, yolları kəsirlər. Arif Paşayev ölməmişdən qabaq gedirdi, yolları kəsirlər. Bu arada kimsə deyirdi ki, Arif Paşayev ölməyibdir. Arif Paşayev ölməyib, biri dedi ha, burada keçən Arif Paşayevlə danışanda ki, ölüb, biri yazdı ki, Arif Paşayev ölməyibdir. Mən Neft Akademiyasında gündə onu görürəm. Ay ölənlərinə rəhmət. Dediyimi eləməsən ölənlərinə lənət. Demirsən gündə Arif Paşayev Neft Akademiyasına gəlir. Birinci il yalanın buradan bəllidir ki, heç Arif Paşayev ölümündən qabaq belə uzun illərdir Neft Akademiyasına həftədə bir dəfə gəlmirdi. Həftədə bir dəfə iş yerinə gəlmirdi, birincisi. Bax, burada yalan deyirsən ki, gündə gəlirdi. İkincisi, sən bircə dəfə o akademiya gəlir, bax, belə keçir, aynadan belə çək, deyən, ay Qabil, belə yaxınlaşdır da, belə aynadan çək, yaxınlaşdır. Deyən, ay Qabil, şərəfsiz oğlu, şərəfsiz. Bax, Arif Paşayev gəlir, bax, akademiya girir, bax, bir gün də falan ayın, falan vaxtıdır. Lapala bir dənə də çek göstərirəm sana, marketdən aldığım çeki, ala bax. Mənə denən deyim ki, bax, mənə şərəfsiz dedin, şərəfsiz oğlu, şərəfsiz dedin, mən yenə də sən haqlısan, səndən üzr istəyirəm, deməsəm şərəfsizin oğlu şərəfsizəm. Arif Paşayev 2 ildən artıq da ölübdür. 2 ildən artıq da Arif Paşayev, bir dənə nəvələrlə çəkilən şəkil hanı? 2 il bundan qabaq nəvələr böyüyüb də, 2 il, 3 il bundan qabaq nə boydaydı? İndi nə boydadır? Axı bilinir. Mən o qədər dedim, Arif Paşayev ölübdür, subut qoyanmadılar. Axırda bir dənə videonu kəsib, montaj edib qoydular və mən çıxdım, videonun montaj olduğunu ortaya çıxartdım. Yadınızdadır mı? Yadınızdadır mı? Ay dostlar, hani gəlini gəlib, oğlunun toyu oldu, bu qədər hadisələr, bu qədər xeyir işlər oldu. Hani bir dəfə videosunu gördünüz mü? Bir şəklini gördünüz mü? Yeni şəklini. Hamısı köhnə şəkillərdir ya da montaj olunmuş şəkillərdir. Aç, Arif Paşayev ölübdür. Çürməyə qoymurlar, şüşənin içindədir. İsrail həkimləri çürməyə qoymur.
Mehriban Əliyeva dəlidir, pisikdir. Atasının ölümünü qəbullənmir. Yəni görən adam desin ki, ay şərəfsiz qabil, bax, cibimdə saxlayırdım bu çeki də subut eləmək üçün. Ala, o Arif Paşayev, bax akademiyaya, bu Arif Paşayevin ölümündən ancaq mən danışmışam axı. Məndən başqa da danışanlar olubdu. Desin ki, ay şərəfsiz qabil, deyirsən ki, bax Arif Paşayev ölüb. Ala bax, ayın neçəsində Arif Paşayev girir içəri, ala bax, bu da bir peraşka almışdım, ala onun çeki, ala bax, tarixinə. Mən çıxıb səndən şərəfsiz mənə desəm belə, mən səndən üzr istəməsəm mən şərəfsiz idim. Şərəfsiz olaram. Bu öz yerində. Deyilən vətənəm. Əslində mən bu indi göstərəcəyim xəbəri faciə saymıram. Qod Nisanov gəlir yolları bağlayırlar, Leyla gedir yolları bağlayırlar, Arzu gedir yolları bağlayırlar, Mehriban gedir yolları bağlayırlar, Nazirlər gedir yolları bağlayırlar, ay İlham gedir yolları bağlayırlar, İlhamın nə bir quşları gedir, Cəmilə kimləri gedir yolları bağlayırlar, İlhamın nəvələri gedir yolları bağlayırlar. Ay qardaş, dəhşət deyilmi? Nazirlər gedir yolları bağlayırlar. Ay, yollar Amerikada heç prezident üçün bağlanmır. Yollar heç Avropada heç bir prezident üçün, heç Putin üçün yollar bağlanmır düzəməlli başlı. Ay, siz kimsiniz ki? Sizin axırıncı çırtımınız da keçəndə yolları bağlayırlar. Baxın, İlham Əliyevin bacısı oğlu, Azər Əliyev uzun müddət Bakıda özü üçün, baxın ha, İlham Əliyevin bacısı oğlu, Azər Əliyev, yəqin ki şeyin bacısıdır, şeyin oğlu da o, nədir o, İngiltərədə oturan nədir? Sevil Əliyevanın oğlu. Baxın, Sevil Əliyevanın oğlu, götü poxlu Sevil Əliyevanın, götü poxlu oğlu, nə poxdur ki ondan ötəri Bakıda yolları bağlayırlar. Baxın ha, bax indi video göstərirəm sizə. Azər Əliyev kimin mıxının başıdır ki? Bu götü poxlu gədiyə görə yolu bağlayırlar. Azər Əliyev daim İlham Əliyevin evində qalıb, ala baxın. Bax, Azər Əliyevə yolları bağlayırlar, canlı göstərirəm mən sizə. Cap canlı, ala baxın, ala. Baxın, Azər Əliyev üçün yollar bağlanır. Bax, qayı gedir maşında, Azər Əliyev də bu maşında, bu sport maşında, dalınla da mühafizədir, patrol maşınları. Bax, bir mühafizə qabaq, Azərin də ağzına işləyim. Azər Əliyev kimdir? Bu xalqa təhqirdir. Azər Əliyev kimdir? Haranın götü poğlusudur ki? Azəri polis polkovniki sapravajdat eləyir. Özü sportivli maşında gedir. Arkasında da bir dənə cip, arkasında bir dənə cip onu. Arkasında bir dənə cip, mühafizəçi, dalından da bir dənə mühafizəçi maşın gedir. Kimdir? Azər kartejdən gedir. Azərin ağzına daşşaqlarınız olsun, kimdir bu? Peysərin biri də ölmə. Bax, Sevil Əliyevanın oğlu kimdir? Mehriban Əliyeva, sən ki Sevildən düşmənsən. Sevil Əliyevanın oğlu kimdir Azər Əliyev? Haranın götü poğlusudur. Oğraşın oğlu oğraş, sən kimsən hə? Sən kimsən hə? 5-6 maşın kartejdən gəzirsən, yolları bağlayırlar sənin üçün. Kimsən hə? Lümbülüş. Sənə görə də cəmaat prezidenti deyir, buna bax, Petro Azərə görə də yollar bağlanır. Cəmaat prezidenti söyür. Siz hamınız elə prezidenti söydürmək üçün oradasınız hə? Lülüş də. Buna baxın ha, bir də göstərirəm. Ala baxın. Ala, Azər Əliyevdir, yollar bağlıdır, bax, yollar bağlıdır. Bağlı yollara girirlər, bax, bağlı yollar. Yollar bağlıdır. Sport maşın, dalından 2 dənə mühafizə maşını. Ala, biri qaraba bu, bir də o cip. Gördünüz mü? Qoy YouTube izləyicilərinə də göstər. Bunu mənə birbaşa polis generalı, polkovnik atıb, o da qohumunu atıb, mənə atıb. Yəni, birbaşa Azərbaycanın polis generalı belə mənə video attırır ki, bax ki nənə, ayıb görmə, Azərə də yolu bağlatdırırlar. Bu xalqın lülüşünə doluyublar bunlar. Baxın da dostlar, baxın da, yalan deyirəmsə məndən şərəfsiz adam yoxdur, ala baxın, ala. Azərdir gəlir, bax, Saparavajda tele polkovnik qayı, boş yoldur, yolu kəsiblər, bax. Qabaqdakı Azərdir, o cip onun mühafizəsidir. Baba bu Petuq da, bu Petuq ikinci ofisdə 2 dənə mühafizəçi maşın. Biri prezident, o Nigalkalı çox güman ki, prezident qvardiyasından mühafizə maşınıdır.
paylaşılıb axı. Qızı gedəndə biri, ikisi, oğlu gedəndə, nəvələr gedəndə, vıy, nə götsünüz, nə. Bugün elə Qod Nisanovun ad günüdür. Qod Nisanovun ad günüdür bugün. Mənim onunla bir düşmənçiliyim yoxdur. Mənim bütün hamı ilə düşmənçiliyim İlham Əliyevə görədir. Ad gününü keçirir Qubada. Qubada, o qırmızı məhəllə hardadır? Orada ad günü keçirir. Bilən, Qusardadır, Qubadadır, hər nəysə. Olmaz axı, şərəfiniz olsun, ləyaqətiniz olsun. Qod Nisanov üçün heç Moskvada, Rusiyanın heç kəndində belə yolu bağlayırlar mı? Moskvada belə Qod Nisanova yolu bağlayırlar. Dünyanın harasında prezidentin bacısı oğluna yol bağla. Prezidentin nəm qardaşı oğluna, qardaş da yoxdur. Nə bilim, nəvəsinə yol bağla, qızına yol bağla, qaynatasına yol bağla, nəm ölüsünə yol bağla, dirisinə yol bağla, əmisi oğluna yol bağla, xalası oğluna yol bağla. Gizdollaqsınız sizə. Zaten Bakıda millət tıxacın əlindən dəli olubdur. Nə lülüşsünüz sizə? Haranı uğraşsınız sizə? Bu millətə qənim mi kəsilibsiniz? And içibsiniz mə bu milləti minəcəksiniz, qayracaqsınız. Bəs də körpələrin doğruysan, artıq cavanların doğruysan.